Sağ ol, hürmetli Marslar, modüler aritmetik mevzusu bitti. Bugün ise bu mevzuya ait soruları hallederiz. Hürmetli Marslar, üçleme de bu sualdan başlıyor. Üçleme 1993 beraber de x mod 6'da. 1977 beraber de y mod 3'de ve x üstü el yeni soruşur. Gəlin hallederiz. Bildiğiniz gibi, mən size çetin videoda izah etmiştim. Yani x'i tapmaq için sadece 1993'ü bölürük 6'ya. Və qalığı tapmalıyıq. Qalığı neçədə? 18, burada 19. Və qalığı hörmətim arasıdır 1'dir. X bərabərdir 1'ə. Ona görə ki, 1993'ün 6'ya bölümündən qalan 1'dir. İndi sən 1987'ni bölürük 3'ə. 6 dəfə 18, burada 1 dəfə qaldı. Daha sonra 7 və 2 dəfə qalıq 1. 662 burası da 1986-nı verəcək. Yəni bu da y də bərabərdir 1-ə. X üstü əli yeni soruşur. 1 üstü əli 1, 2 dövrmətim arasıdır. Və cavab 2 olacaq. Geçdik növbəti suala. Fx funksiyası 5x üstü yəni 8 verilib, f mod 4-ü soruşur. Örmət marxıslar, 2 növbədə gəlin, x-in yerinə 4 qoyaq. F4 bərabərdir. 5 vurulsun 4, üstü yəl 8. 20 üstü yəl 8, 28 örmət marxıslar. Mod 4-ü tapmaq üçün, yəni 28 bərabərdir x mod 4-də. 28-i 4-ü böləndə 7-dir və 7 vurdu ödəli 28-dir, yəni qalıq 0-dir, x bərabərdir 0-a, cavab 0. Üstün növbəti sual, bunun həqiqətən çox sual oldu, hörmətli marslar. Fonksiyonlardan, yəni fonksiyonla bu mövzu biraz qarışıq bir sual var gördüyünüz kimi. Fx 6x üstü yəl 4, rx 5x üstü yəl 6, f bilir ki, j mod 7. Hörmətli marslar, əgər funksiyonun mövzusunu xatırlayırsınız, bilir ki, funksiyonda iki yol var. Birini j-ni gördüyünüz kimi, burada f bilir ki, yoluna görə j-ni f-i qoyuruq, yəni 5x üstü yəl 6-nı qoyuruq x-in yerinə. Əgər c bilir ki, f olsaydı, əksini eləyəcəkdir. İki növbədə gəlin, bunu edək. F bilir ki, j x bərabərdir. 6 vurulsun. Gördüyünüz kimi bura x-dir. X-in yerini qoyuruq bu ifadə. 5x üstə 6 üstə gəl 4. 6 vur 5x üstə 6. Burada 30x üstə gəl. 6 vur 6 36 üstə gəl 4 40. 30x üstə 40. Hörmətli marslar, indi isə biz burada 30-u 7-yə bölürük. Qalıq 2. 2 nəticəsi olacaq. Biri x-ə görə və biri sabit bir sayıya görə, 40-a görə, x-siz bir ədəd. Burada 7-dən mod 2-dir. 30-un mod 7-dən bərabərdir. 30 bərabərdir x mod 7, bu da 2 bərabər olacaq. İndi isə 40-ı bölə 7-yə. 5 dəfə 35 və 5 qaldı. 2 və 5 növbətim arasıdır. Keçdiyi növbəti sual 2003 üstü 2003 bərabərdir x mod 5-ə. Gəlin 3 növbədə. Bu tip suallarda hörmətli marslar, 3 növbədə biz 2003 üstü 1-i tapırıq. Moddan x mod 5-i. 2003 üstü 1 2003 üstü 1 hörmətli marslar, 2003 üstü 5-ə bölünəndə qalıq 3 olacaq. Ona görə ki, yalnız 5-ə bölünən ədədlər yalnız 5 ilə və 0 ilə bitir. Ona görə də biz rahat deyə bilərik ki, bura x üstü yazırıq 3. 2003-ün kvadratı. Hörmətli marslar, əgər vurma cədvəlini xatırlayırsınız, yəni 3 vurdu, 3 9-dur. Orada qalıq, əgər nəzər alsaq ki, 5 ilə bitən tam bölünür mod 5-ə, ona görə də qalıq 4 olacaq. Yazırıq 4, mod 5. 2003-ün kubu.
Sonu 7 ilə bitir. 7 böləndə 5-ə. Burada 2 qalıq qalır. Mod 5. 2003 üstü 4. Burada 7 vurulsun 3. Sonda 1 ilə bitir. 1 böl 5. Daha sonra da qalıq 1-də. Mod 5-ə. Və 2003 üstü 5. Burada hörmətli maraqlılar 1 vuranda 3-ə, yəni sonda 3 ilə bitir. İndi 3 mod 5. Artıq 2003 üstü 6 hörmətli maraqlılar. Yəni nəzərə alsaq ki, kvadratı 3 sədlənəndə orada sonda 9-dur və qalıq 4 qalır. Və artıq 2003 üstü 7 olacaq 2, 2003 üstü 8 1. Yəni hər 4 dənədən bir artıq dəyişəcək. Yəni dərsdə də belə bir suallarla biz qarşılaşmışdıq. Və nöqtə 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 2003 üstü 2003. Və bunu taxmaq üçün hörmətli maraqlılar bu misallar çox vaxt aparır. 2003 bölürük 4-ə. Ona görə ki, hər 4 dənədən bir dəyişir. Yəni təkrarlanır daha doğrusu. 2003 bölünsün 4-ə 5. Burada 500, burada 2000 qaldı və qalıq 3. Yəni 3 olduğuna görə hörmətli maraqlılar kuba fikir verməliyik. Yəni 2003 üstü 3-ə fikir verməliyik. Bu da 2-ni verir. X bərabərdir 2-yə. Keçdiyim növbəti suallara. Artıq mənfi ədəd gördünüz ki, mənfi 5 üstü 17 bərabərdir x mod 7-yə. Hörmətli maraqlılar, bu tip suallarda müsbətə keçirmək olar. Yəni 7-dən 5 çıxa bilərsiniz. Və biz yaza bilərik 2 üstü 17 bərabərdir x mod 7-yə. Bu ifadənin əvəzində. Yəni sadəcə mənfi 5-in üstündə 7 gəldi. Bu da 2-ni verir. Yəni, mənfidən müsbətə keçirmək üçün bizim yəni, işimizi asanlaşdırdıq. Və indi isə hörmətli maraqlılar, x-i tapırıq. 2 üstü 1 bərabərdir x mod 7-yə. Burada qalıq 0 dəfə götürürsək, onda artıq 2-dir. 2-nin kvadratı 4 bölünəndə 7-yə. Burada qalır 4. 2-nin kubu 8 bölünəndə 7-yə. Qalıq 1 qalır, 2 üstü 4, 16 bölünəndə 7-yə 2 qalır. 32 bölünəndə 7-yə hörmətli maraqlılar 4 qalır. Və hörmətli maraqlılar fikir verdiniz ki, hər 3 dənədən biri təkrarlandı var. Tabi burada 2, 4, 1 artıq yenə 2, 4 gəlir və 2 üstü 6 artıq 1 olacaq hörmətli maraqlılar. Və 17-ni bölürük 3-ə. 5 dəfə, bura 15 və 2. Kvadrata fikir verir, onun üçün üstü 2 olan ifadənin nəticəsində fikir verməliyik. 2-nin kvadratı 4 və x də 4 olacaq, hörmətli maraqlılar. Növbəti sual, hörmətli maraqlılar. Burada 3 üstü 95 bərabərdir x mod 10-a. Ona bölünən ədədlər bildiyiniz kimi sonu 0 ilə bitən ədədlərdir. Ona görə də yəni elə də çətin olmayacaq bunu əzəb olmaq. 3 üstü 1. Ona bölünməndən qalan hörmətli maraqlılar elə 3 olacaq. 3-ün kvadratı 9 bölü 10 elə 9 qalacaq qalıq. 3-ün kubu 7 qalacaq. Burada 3 üstü 4. 81 bölünsün 10. Orada 1 qalacaq qalıq. 35, 243-dür, orada artıq 3 qalacaq və gördüyünüz kimi artıq təkrarlanacaq. Burada 3-dür, yəni yenidən 3 gəldi. Hər 4 dənədən bir təkrarlanacaq, orəmət marslar yazırıq nöqtə nöqtə nöqtə. Sonunda 3 üstü 95. 95-i bölürük 4-də, onun görə ki, hər 4 dənədən bir təkrarlanacaq. 95-i bölürük 4-də 23 dəfə, 92 və 3 qaldı. Gördüyünüz kimi qalıq 3 qaldı, onun görə ki, üstü 3 olan ifadəyə fikir verməliyik. Nəticəyə 7 verir. X bərabərdir 7-yə. Bu tip suallar belə həll olunur. X 7-dir. Və keçdik növbəti suala. 3x bərabərdir 2 mod 5-ə. Və mənim arasılar 2 növbədə biz və minimum x soruşur. 3 növbədə nəzər salmalıyıq. Yəni belə deyək, x bərabərdir 2 mod 5-ə.
x hansı ədədlər ola bilər? Yəni 5-ə bölümündən qalığı 2 verən ədədlər. Hörmətli maraqlılar, bu 7-dir. 12-dir. Ona görə ki 12 bölünsün 5. Orada qalıq 2 qalacaq. Daha sonra 17-dir. 22-dir və s. 17 bölünsün 5, burada qalıq 2 qalacaq. 22 bölünsün 5, yenə də qalıq 2 qalacaq. Hörmətli maraqlılar. Və bizdən 3x-i soruşur. Yəni 3-ə bölünən. Özü minimum. Və təbii ki 12 olacaq. Hörmətli maraqlılar. Biz 12-ni bölürük 3-ə, bu da bərabərdir 4. Bizdə minimum x soruşur, bu da 4. Həqiqətən çox sadə bir mövzudur, hörmətli maraqlılar. Növbəti sual burada artıq. Biraz funksiyonun mövzusundan biraz qarışıq sual, hörmətli maraqlılar. Gördüyünüz kimi fx. Gördüyünüz kimi möhtərcədə 3 dənə, belə deyək, şərt verib. X 0-da mod 3, 1-də mod 3, 2-də mod 3. F6, üstəyəli F7, üstəyəli F11-i soruşur, hörmətli maraqlılar. F6-yı ilk növbədə nəzər salıq. 6. 6 bölünsün 3-ə, hörmətli maraqlılar. Orada qalıq 0-dır. Yəni 2 vur 3, 6-dır. 6 çıx, 6, 0. Ona görə də birinciyə fikir verməliyik. Birinci, kvadratı yüksəlir, üstünə 1 gəlir. Yəni 6-nın kvadratı yüksəlirik 36, üstünə 1 gəlirik 37. Yəni F6-nı biz tapdıq, bu 37-dir. Daha sonra, burada F7. 7-nin 3-ə bölümündən qalığı 1-dir, ona görə ki 2 vur 3, 6, 7 çıxılsın 6, 1-dir, hörmətli maraqlılar. Və burada şərt verib ki, 2-yə vurur 1 çıxır, 2 çıxılsın 1, yəni 2 vur 7, 14 çıxılsın 1, 13, yazırıq 13. F11 burada. Və sonuncu şərt 11 bölünsün 3. Burada 3 vur 3, 9 və 2 qalır, həqiqətən yəni sonuncu uyğundur. Və şərt verib ki, 3 vurur, üstünə 1 gəlir. Yəni 3x üstəyəli 1, 3 vurulsun 11, 33-dür, üstə gəlir 1, 34. İndi isə sadəcə topluyuruq. 37 üstəyəli 13, 50, üstə gəlir 34, həştab 4 dönmək maraqlılar. Belə hər olunur bu misallar. Və keçdik növbətin sualı. Fx bərabərdir 2x üstə gəlir 3-ə, f tərs mod 4 soruşur. Genələ deyil. Əgər funksiyonlar mövzusundan xatırlayırsınızsa, möhtərcə ilə yerini dəyişəndə funksiyanın tərsidir. Yəni, f-in tərsində 2x üstəyər 3 bərabərdir x-ə. Bu ifadəni 4-ə bərabər edirik. 2x üstəyər 3 bərabərdir 4-ə, 2x bərabərdir 1, x bərabərdir 1 bölü 2. Və cavab 1 bölü 2-dir sonunda. Növbəti sual, 1997 üstü x bərabərdir 3 mod 5-də. Növbəti maraqlısı ilk növbədə 1997 üstü 1-ə fikir verək. Burada 1997-ni 5-ə böləndə orada qalıq 2 qalacaq, yazırıq 2 mod 5. Və burada unutdum yazmağı, burada x natural, tam natural ədədlərə aiddir. Yəni 1, 2, 3 və s. 0-dan böyük olan tam natural ədədlər. 1997-nin kvadratı, yəni burada 9-dan bitir sonunda, 9-u böləndə 5-ə və qalıq 4-dür. 1997-nin kubu. Sonda 3 ilə bitəcək, hörmətli maraqlılar. Sonu 3 ilə bitən bir rəqəmi 5-ə böləndə qalıq 3 qalır. Və bizdən elə bunu soruşurdu. 3 mod 5 gördüyünüz kimi burada eynidir. Və x-i soruşur, x 3-dür. Keçdik növbəti suallara, hörmətli maraqlılar. 15 üstü 35 bərabərdir x mod 6-ya. Gən həllidir. Burada təbii ki, hər misal olduğu kimi yenə də iki növbədə üstü bir ifadədən başlamalıyıq, sonra kvadratı və s.
Demək, monastırlar 15-i 6-ya bölümündən qalığı 3-də yazırıq 3. Burada sonu 225 bölümünün 6. Sonu 3-dən bitir, yazırıq 3. 15-in kubu 225 vur 15. Minus 75-i bölürük 6-ya burada. Hörmətli monastırlar, burada qalıq 3-dür və ümumiyyətlə hər artıq üstü ifadə edir. Biz də əminliklə deyə bilərik ki, artıq 3-ü verəcək. Ona görə ki, burada sonda 5 ilə bitir və 10-da 6-ya bölündə qalıq 3-dür. Hörmətli monastırlar, x bərabər olacaq 3-ə. Və növbəti maraqlı bir sual 34 x-dən kiçikdir, x-dən böyükdür, 40-dan kiçikdir, gəlin bunu həll edək. Burada hörmətli maraqlılar bir-bir yerinə qoymalıyıq, yəni bu o qədər də çox vaxt aparmayacaq. 35-i 7-yə böləndə hörmətli maraqlılar qalıq 0-dır, 36-ni 7-yə böləndə 1-dir, yəni şifayı həll eləmək olar bunu. 37-ni 7-yə böləndə qalıq 2-dir. 38-i 7-yə böləndə qalıq 3 və nəhayət 39-i böləndə həqiqətən 5 vurulsun 7, 35, 39 çıx 35, 4-ü verir. Yəni, x bərabərdir 39-a. Bunu şifayı həll etmək olar, yəni çox asan bir sualdır. Hörmətli monastırlar, x 90 və 100 arasındadır. X üstü 53 bərabərdir 7 mod 9-a. 3 növbədə hörmətli monastırlar 91-ə fikir verir. 91 üstü 53, 94 9-a böləndə orada 4 qalıqdır. Qalıq 4-dür. Bizə isə 7 qalıq lazımdır. Yəni, biz 3 dəfə artırmalıdır. Yəni, x-in yerinə 94 qoysaq ki, düz olur hörmətli monastırlar. 94 üstü 53, 97 9-a böləndə artıq orada qalıq 7 qalır və həqiqətən də cavab 94-dür. Növbəti sual, x bərabərdir 3 mod 5-ə və bərabərdir 5 mod 7-yə. Hər ikisinə uyğun olan ədədi tapmalıyıq. 3 növbədə hörmətli monastırlar, bu ifadəyə uyğun olan minimal rəqəm 8-dir. Və amma buna uyğun deyil. Daha sonra 13. 13-ü 7-yə böləndə xeyir, verim ödəmir. 18, yəni yoxlayaq. 18-i bu ədədə uyğundur, yəni özünüz də yoxlaya bilərsiniz. 18-i 7-yə böləndə qalığı 5 vermir. Daha sonra 23. 23-ü 7-yə böləndə yenə də uyğun deyil. 28. 28-i 7-yə böləndə 0-dır qalıq, burada isə 5-dir uyğun deyil. 33-ü 7-yə böləndə 28, 4 vur 7, 28 və qalıq 5-dir bəli. Minimal ədəd 33-dür, yəni hər ikisinə ödüyür. Və keçdik növbəti suallara. Üçü üstü 138 üstü 3 üstü 23 bərabərdir x mod 4-də. Hörmətli monastırlar, sizə asan üsulu izah edəcəm bu tip misallarda. Burada hörmətli monastırlar 2-ni 138-ci qüvvəsi gətirib daha sonra 3-ü 23 dəfə özünə vurmaya, üstünə gəlməyə və daha sonra 4-də bölüb qalığa tapmaya ehtiyac yoxdur. Sizə mən asan üsulu izah edəcəm. 3 növbədə hörmətli monastırlar, 2 üstü 138-i həll etməliyik, qalığı tapmalıyıq, daha sonra digərini və toplayıb onun nəticəsini tapacaq. 2 üstü 1, yəni 2, 4-də bölümündən qalığı 2-dir. 2-nin kvadratı burada, 4-də bölümündən qalığı 0-dır.
2'nin kubu, 4'e bölümünün qalığı, 0'dır, 2 üstü 4, 16, yəni 4'e bölümünün qalığı 0'dır. Artıq burada 2'nin kvadratından etibarən bütün 2 üstü ifadələr 0 bölünəndə artıq 0 verir. Ona görə ki, 2'nin kvadratı 4'dür, 4'ü istənilən ədədə vuranda daha sonra 4'ü bölmək mümkündür. Ona görə də artıq biz əminliklə deyə bilərik ki, 2 üstü 138'dən 4'ü bölümündən qalığı 0 olacaq. Bu dəqiqdir. Gəlin də 3 üstü 23'ü həll edək. Növbədə 3 üstü 1, 4'ə bölümündən qalığı 3'dür, 3'ün kvadratı, yəni 9, 4'ə bölümündən qalığı 1'dir, 3'ün kubu, yəni 27'dir, 4'ə bölümündən qalığı 3'dür, 3 üstü 4, yəni 81, 4'ə bölümündən qalığı 1'dir. Hər 2 dənədən bir artıq tək alınacaq, yəni üstü tək olan ədədlərdə 3'ü verir, üstü cüt olan 1'i. Burada 3 üstü 23'dir, yəni təkdir, ona görə də 3'ü verəcək hörmətim orasılar. Burada 3'ü tapdıq, burada 0'ı və bizdən x-i soruşur, 0 üstə gəl 3, cavab 3'dir. Son sual. Gəlin bunu həll edək və artıq bugünkü dərsimiz bitir. (277)/(77) bərabərdir x mod 10-a, yəni 10-a bölümündən qalığını soruşur. Hörmətli marslar, sonu 0-la bitən ədədlər bölünəndə ona qalığı 0 olur. Yəni, bu hamıza aydındır. Və buna əsasən mən sizə bu misalda sanı sözlə izah edəcəm. 277 üstü 1, yəni 277. Ona bölümündən qalığı 7-dir. 277-nin kvadratı. Ona bölümündən qalığı 9-dur. Ona görə ki, 7 vur 7. Burada sonda 9 olacaq. Ona görə ki, 7 vur 7, 49-dur və orada sonda 9 olacaq o rəqəmdə və ona bölünəndə də elə qalıq 9 olacaq. 277-nin kubu orada sonu 3-dən bitəcək, 9 vurulsun 7, sonu 3-dən bitir, yəni 63 orada vurmaz edilərində və bölümündən qalığı 3-dür, hörmətim arasılar. 277 üstü 4, 3 vur 7, 21, bölümündən qalığı 1-dir. 1 qalır və mod 10 yazırıq. 277 üstü 5 isə burada 1 vur 7. Son, o böyük ədəd rəqəmin sonu 7 ilə bitəcək və yazırıq 7 mod 10. Və hörmət arasılar, artıq 277 üstü 6, 9 verəcək. Biz buna dəqiq deyə bilərik, yəni təkrarlanacaq. 4 dənədən 1 təkrarlanacaq hörmət arasılar. 77-ni bölürük 4-ə. 19 dəfə və 76 burada qalıq 1 qalır. Yəni, 1 qaldığına görə indi üstü 1 olan ədədin nəticəsinə kirbilməliyik 7 və cavab 7-dir, hörmətli dostlar. Yəni, sadəcə bu tip misallarda biz deyə bilərik ki, yəni sonu 0-la bitən bütün rəqəmlər ona qalıqsız bölünür, yəni qalıq 0 olur orada və buna əsasən biz həll etdik ki, 277-ni ona böləndə 27 vurulsun 10, 270, 277 çıxılsın 270, 7, qalıq 7 qalır. Eləcə də digər ədədlərdə 277-nin kvadratı, orada sonu 9 ilə bitir. Yəni, vurmaz ədvəlində 7 vur 7, 49-dur. Orada sonu 9 ilə bitir. O böyük ədəddə sonu 9 ilə bitəcək. Bunu biz dəqiq deyə bilərik. Və bizə yalnız bu lazımdır. 9-u ona böləndə elə qalıq da 9 olur. Eləcə də digərlərində burada 3, 1 və s. Və biz fikir verir ki, 4 dənədən 1 artıq bu təkrarlanacaq. Burada məsələn 277 üstü 7 277-nin kubundan nəticəsinə bərabər olacaq.
Və buna əsasən, yəni biz 77-nin də 4-ə böldük. Yəni burada 19 dənə belə deyək, 4 dənə 19 dənə 4 var, yəni bu üstü və bir dənə qalıq qalır. Daha sonra növbəti artıq gələndə bu artıq 277 üstü 1-dir. Və biz bunun nəticəsinə fikir verdik 7 və cavab 7 deyir matematiklər. Çox sadə və asan mövzu idi matematiklər bu mövzu. Və ümid edirəm siz hamınız bu mövzunu başa düşdünüz. Matematiklər növbəti dərsimiz artıq matris haqqında olacaq və matris mövzusunun ilk dərsini sizə izah edəcəm. Növbəti videolarda görüşərik. Hələlik.